احنا تكنا نتعلم بس برتان Gələk bu məhcidi Allah bayrağımızı həmişə qorusun. Nəsbəli bu məhcidi mən əhd eləmişəm. Allah elə imkan yaratsın ki, başqa bəndə möhtəşəm bir məhcid tikdirəcəm. İnşallah Allah sənin arzularını çatdırsın. Allah köməyiniz olsun. Sovet hökumətinin vaxtında heç yerdə məhcid olmayanda burada möhtəşəm məhcid olur. Bu da körpümüz. Müşahabə günündə evin çəkir, sonra. Biz burada qaşqınçılıqda olurdu, orada bir dənə ağac olurdu. Gör necə meşə yarandı. Qardaş, vətəndən başqa yalan çöldə bir dənə. Siz deyin, hökumət daxal qurub yaşamalı, ömrümü sormalı, xoşbəxtlik. Heç nəyə dəyişmərəm. Burada çadırda yaşamaq, qıraqda yaşamaqdan böyük xoşbəxtlikdir. Onun intifadı. Thank you.